Operator Nicat Abbasoğlu'nun kanalına abone olarak en yeni videoları izleyebilirsiniz. Abone olmayı unutmayın. En yeni videolar Operator Nicat Abbasoğlu'nun kanalında. Rüya kimi, hayal kimi ilim ilim ittin o gün. Bir tutanlı kızıl gül tek üreğimde bittin o gün. Hissimdesin, duygumdasın seher akşam. Sensiz yaman darpışan. Hayalımdan kahar keçir, tekçe sensen sardışın. Mən vağdalda boynu bükük gözləyirəm gəlişini. Mən tərəfə heç baxmırsan izləyirəm gedişini. Göz yaşımla çiçəklərə qarışmışam. Sənsiz yaman darmışam. Kipriyində bir damlayam, alışaram hara atsam. Bilirəm ki ömrüm boyu heç zaman məni unutmazsan. Zəlmuxan deyirsən mənim üçün o, torpaq, su, havasan. Müjdə gətir, elə bilmə ki yoxluğunla barışmışam. Sənin üçün yaman darmışam. Sənin üçün yaman darmışam. Buyurun. Change.